Akşamınız hayır, noyabrın 15'ine cinayet işinde haber vaktidir. Naxçıvan Muxtar Respublikasının Penitensiyar Xidmətinin reisi Ədliyyə General Mayoru Tofiq Həsənovun cinayet işi üzrə ibtidai istintaq başa çatıb. Tofiq Həsənov barəsində toplanan cinayet işi materialları baxılması üçün Naxçıvan Muxtar Respublikası Ağır Cinayetler Məhkəməsinə göndərilib. Cinayet işi Hakim Hüseyin Məmmədovun icraatına verilib. İş üzrə hazırlık icrası noyabrın 24-nə təyin edilib. Tofiq Həsənov vəsfə səlahiyyətlərindən sui-istifadə etməklə, xüsusilə külli miqdarda mənimsəmədə və rüşvət almada şübhəli bilinib. Həsənov barəsində həbs qətimkan tədbiri seçilməsi ilə bağlı istintaq orqanı tərəfindən rəsadət Səbai rayon məhkəməsinə göndərilib, məhkəmə vəsadəti təmin edib və general mayor barəsində 4 aylıq həbs qətimkan tədbiri seçilib. O, Cinayət Məcəlləsinin 179.2.2, 179.2.2, 179.2.4 mənimsəmə və ya israf etmə, mənimsəmə və ya israf etmə və 311.3.2, 311.3.3 rüşvət alma maddələri ilə ittiham elan edilib. İttiham sübut olunarsa general mayoru 12 ilədək həbs cəzası gözləyir. Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Azad Məclovun sədrliyi ilə kütləvi dava zamanı 2 nəfərin qətlində təqsirləndirilən Rauf Hüseynov, Ceyhun İsayev və Ramin İsayevin cinayət işi üzrə məhkəmənin növbəti icrası keçirilib. Prosesdə zərər çəkmiş tərəfin vəkilləri vəsadət qaldıraraq bildiriblər ki, iş üzrə Orxan Fətəliyev əsas şahidlərdən biridir və onun özü də təqsirləndirilən şəxs qismində dindirilməlidir. Məhkəmə qısa müşavirədən sonra vəsadəti təmin etməyib. Bundan əlavə məhkəmə iş üzrə digər şahidlər olan İlahə Həsənova və Dilavər Məlikovun polis nəzarəti altında məcburi şəkildə məhkəməyə gətirilməsi ilə bağlı qərar çıxarılıb. Məhkəmənin növbəti iclası noyabrın 29-una təyin edilib. İttiham aktına əsasən hadisə bu ilin fevralın 11-də gecə saat 2 radələrində Bakı şəhərinin Nizami rayonu ərazisində qeydə alınıb. Kütləvi dava zamanı İlkin Rızayev və Xəyal Rəhimov qətlə yetirilib. Daha sonra İsayev, Hüseynov və İsayev şübhəli şəxs qismində saxlanılıb. Hüseynov və İsayevə qarşı Cinayət Məcəlləsinin 120.2.1 bir qrup şəxs qabaqcadan əlbir olan bir qrup şəxs mütəşəkkil dəstə və ya cinayətkar birlik tərəfindən adam öldürmə, 120.2.7 qəsdən adam öldürmə, 2 və daha çox artıq adamı öldürmə və 221.3 xuliqanlıq sayı və isə cinayət məcəlləsinin 221.3 maddələri ilə ittiham elan edilib. Qətlə yetirilən İlkin Rızayev keçmiş polis əməkdaşı olub. Bakının Sabunçu rayonunda arvadını qısqanclıq zəminində qətlə yetirməkdə təqsirləndirilən Zöhrab Quliyevin cinayət işi üzrə məhkəmə prosesi başa çatıb. Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Azad Məcilovun sədrliyi ilə keçirilən prosesdə hökm elan edilib. Zöhrab Quliyev 9 il 6 ay müddətinə azadlıqdan məhrum edilib. İttihama görə bu ilin mayın 10-da saat 12:30 radələrində paytaxtın Sabunçu rayonunda evlərin birində 1983-cü il təvəllüdlü Sevinç Quliyevanın kəsilmiş, deşilmiş xəsarətlərdən ölməsi barədə polisə məlumat daxil olub. Cinayət əməlini törətməkdə şübhəli bilinən Sevinç Quliyevanın həyat yoldaşı 1977-ci il təvəllüdlü Zöhrab Quliyev polis əməkdaşları tərəfindən saxlanılıb, o polisə könüllü təslim olub. Hadisə qısqanclıq zəminində baş verib. Qəbələ İnşaat Mənzil Tikinti Kooperativinin sədri Vasif Sarxanovun qanunsuz hərəkətləri barədə vətəndaş müraciəti əsasında Yasamal rayon prokurorluğunda araşdırma aparılıb. Araşdırmalarla Vasif Sarxanovun Mənzil Tikinti Kooperativinin direktoru vəzifəsində işləyərkən vəzifə səlahiyyətlərindən sui istifadə edərək qanunsuz gəlir əldə etmək məqsədi ilə paytaxtın Yasamal rayonu Zərdabi prospekti 71A ünvanında inşa olunmuş çox mərtəbəli yaşayış binasının zirzəmisində yerləşən, kirayə verilməsi ona həvalə edilən və özgənin mülkiyyətində olan qeyri-yaşayış sahəsini saxta sənədlər əsasında digər şəxsə yenidən satmasını əsaslı şübhələr müəyyən edilib.
Vasif Serhanova Cinayet Məcəlləsinin 178.2.3, 178.2.4 qulluq mövqeyində sui-istifadə etməklə xeyli miqdarda dələduzluq, 308.1 vəsvəs rayitlərindən sui-istifadə və 313-cü vəsvəs artıkarlığı maddələri ilə ittiham elan edilib, cinayet işi baxılması üçün adiyyəti üzrə Yasamal rayon məhkəməsinə göndərilib. Bakıda kafedə bıçaqlanma olub, hadisə Yasamal rayonu Alatava küçəsində yerləşən Xəncəl evi adlandırılan kafedə qeydə alınıb. Elşad Cənnətəliyev münaqişə zəminində 1990-cı il təvəllüdü Elşad Ağayevi bıçaqlayıb. Yaralı xəstəxanaya yerləşdirilib, həkimlərin verdiyi məlumata görə Ağayev 4 bıçaq xəsarəti izi ilə xəstəxananın cərrahiyyə şöbəsinə qəbul edilib. Elçin Cənnətəliyev saxlanılıb, faktla bağlı cinayət işi başlanılıb. Qonşular arasında dava zamanı bir nəfər bıçaqlanıb, hadisə Mehtabat qəsəbəsində qeydə alınıb. 1978-ci il təvəllüdlü Səlim Əliyev qonşusuna məxsus evdə dava edərkən bıçaqlanıb. Yaralı klinik tibbi mərkəzə yerləşdirilib, faktla bağlı araşdırma aparılır. Şəkidə intihar hadisəsi baş verib, hadisə Çələbixan qəsəbəsində baş verib, 56 yaşlı Paşayev Alay İmamzadə oğlu tövlədə özünü asıb, meyit mərhumun ailə üzvləri tapıb. Onun hansı səbəbdən intihar etməsi hələlik bilinmir. Faktla bağlı araşdırma aparılır. Nərmanov rayonu ərazisindəki mağazaların birindən 80 min manat dəyərində inşaat materiallarının oğurlanması barədə polisə məlumat daxil olub. Nərmanov rayon polis dairəsinin 17-ci polis şöbəsi əməkdaşlarının keçirdikləri tədbirlərlə cinayət əməlini törətməkdə şübhəli bilinən Göyçay rayon sakini Nazir Cavadov və Ağdaş rayon sakini Mehman Məcidov müəyyən olunaraq saxlanılıb. Faktla bağlı araşdırma aparılır. Abşeron rayonunda oğurluq hadisəsi baş verib, noyabrın 13-nə keçən gecə rayonun Saray qəsəbəsi ərazisində yerləşən gözəllik salonlarının birindən 20 min manat dəyərində 2 ədəd lazer aparatı oğurlanıb. Abşeron rayon polis dairəsinin Saray polis bölməsi əməkdaşlarının keçirdiyi tədbirlərlə oğurluğu törətməkdə şübhəli bilinən Bakı şəhər sakinləri Samir Bayramov və Vüsal Hacıbəyov müəyyən olunaraq saxlanılıb. Faktla bağlı araşdırma aparılır. Daxili İşlər Nazirliyi ötən gün ərzində baş verən cinayət faktları və hadisələr barədə məlumat yayıb. Noyabrın 14-də ölkə ərazisində qeydə alınan 60, əvvəlki dövrlərdən bağlı qalan 10 cinayətin açılması daxili işlər orqanlarının əməkdaşları tərəfindən təmin edilib. Axtarışda olduğuna görə ümumilikdə 126, o cümlədən borclu şəxs qismində axtarışda olan 84 nəfər saxlanılaraq adiyyəti üzrə təhvil verilib. Narkotiklərlə əlaqəli 15, qanunsuz saxlanılan silah-sursatın götürülməsi və aşkarlanması ilə bağlı 36 fakt müəyyən edilib. Cinayət törətməkdə şübhəli bilinən 30 nəfər saxlanılıb. Bundan əlavə, polis əməkdaşları qanunsuz saxlanılan odlu silahların könüllü təhvil verilməsi ilə bağlı profilaktiki tədbirləri davam etdirilir. Noyabrın 14-də polis əməkdaşları paytaxt və Respublikanın ayrı-ayrı rayonlarında 6 ədəd avtomat, 1 ədəd tapanca, 13 qumbara, 7 qumbara, alışdırıcısı 17 patron darağı, 877 ədəd müxtəlif çaplı patron, 10 ədəd müxtəlif markalı ov tüfəngi və 4 ədəd süngü bıçağı təhvil götürüblər. Keçirilən əməliyyat tədbirləri ilə 15 ov tüfəngi və 49 ədəd patron aşkar edilərək götürülüb. Gürcüstan Daxili İşlər Nazirliyinin Kriminal Polis Departamenti oğru aləminin qarşı Tbilisi, Azaristan, Quriya, Semagoli və Şida Kartli regionlarında əməliyyat keçirib. Bu barədə Gürcüstanın Daxili İşlər Nazirliyi məlumat yayıb, bildirilib ki, aparılan kompleks əməliyyat tədbirləri nəticəsində cinayət aləminin üzvü olan 18 nəfər saxlanılıb. Saxlanılan şəxslərin ölkə ərazisindəki kriminal avtoritetlərlə əlaqəli olduğu, onların təlimatları əsasında vətəndaşlar arasında maliyyə mübahisələrinin həll edilməsində iştirak edərək qanunsuz gəlirlər əldə etdiyi müəyyən edilib. Əməliyyat zamanı polisin odlu silahlar, narkotik vasitələr, pul və xaricdəki kriminal qruplaşmalarla əlaqəli saxlanmış kompüter və mobil telefonların dəlil kimi müsadirə etdiyi qeyd olunub.
Moskva vilayətinin Remeniski rayonunu Klişnova kəndində evdə 2 meyit tapılıb. Meyitlər saat 17:30-da daimi yaşadıkları kənd evində aşkarlanıb. Ölənlər 61 yaşlı kişi və onun bacısı olub. Müəyyən edilib ki, onlar spirtli içki alüdəçisi olub və insultdən asılı olublar. Hadisə yerinə bir uşaq araq tapılıb. Meyitlərin üzərində zorakılıq əlamətləri aşkar edilməyib. Onların ölüm səbəbləri müəyyənləşdirilir. Türkiyədə oteldə qadın qətlə yetirib, hadisə İstanbul şəhəri Fatih adlandırılan ərazidə qeydə alınıb. Buradakı otellərin birində 26 yaşlı İngiltərə vətəndaşı olan qadın Ayan Muhammed Duboyin üzərində zorakılıq izləri olan meydi tapılıb. Kamera görüntülərinə baxış nəticəsində qadının əri 28 yaşlı Ahmet saxlanılıb. O ifadəsində Vintaçanla arvadının boğazını kəsərək onu öldürdüyünü etiraf edib. Şübhəlinin sözlərinə görə arvadın ona narkotik maddə təklif edib, lakin Ahmet bunu rədd edib və aralarında münaqişə yaranıb. Bu zaman kişi özündən çıxaraq arvadını vintaçanla öldürüb, daha sonra aləti tualetdə gizlədi.